Cənab prezident, sizdən xahiş edirəm, mənim övladıma kömək edəsiniz. Bu İkinci Qarabağ savaşında gedən müharibədə ağır yaralanıb, bunun vəziyyəti budur. İkinci Qarabağ savaşının qazisi əslən Füzuli rayonunun Dədəli kəndindən olan 1997-ci il təvəllüdlü Quliyev Şahin ağır vəziyyətdədir və xaricdə müalicəyə ehtiyacı var. Şahin Quliyev qəhrəmanlıqla savaşdığı döyüşlərin birində Füzuli istiqamətində yüksəklikləri ələ keçirən zaman idarə etdiyi tank vurulub və nəticədə o ağır dərəcəli yanıq xəsarətləri alıb. Əvvəlcə Saatlı rayon xəstəxanasına, daha sonra isə Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Hospitalına gətirilib. Bu müddətdə 2 dəfə əməliyyat olunmasına baxmayaraq, Şahinin hazırki vəziyyəti çox kritikdir. Həkimlərin rəyinə görə, qazimiz müalicəsini Türkiyədə və ya başqa qabaqcıl ölkədə davam etdirməlidir. Cənab prezident, sizdən xahiş edirəm, mənim övladıma kömək edəsiniz. Bu İkinci Qarabağ savaşında gedən müharibədə ağır yaralanıb, bunun vəziyyəti budur. Xahiş edirəm, mənim uşağımın müalicəsi üçün bunu xarici dövlətə göndərsiniz. Siz də bir valideynsiniz, mən də bir valideynəm. Uşağımın vəziyyəti olduqca kritikdir. Yəni burada bunun da müalicəsi yoxdur. Sizdən xahiş edirəm, mənim övladıma kömək edəsiniz. Bunun vəziyyəti olduqca ağırdır. Bu uşağın burada müalicəsi getmir. Artıq dərəcə sizdən bir valideyn kimi xahiş edirəm.